Dayandığımız bu yer Talışkənd və Göyönböy rayonunun Tapkara Qoyunlu kəndi arasında olan yüksəkliklərdir ki, aprel döyüşləri zamanı Azərbaycan hərbiçiləri həmin hakim yüksəklikləri hərbi əməliyyatlarla halə keçirdilər. Əslində aprel döyüşləri vətən müharibəmizdə qazandığımız böyük qələbənin ilk təməl daşlarıdır desək yanılmaz. Həmçinin aprel döyüşləri 20 illikdən artıq müdafiədə dayanan Azərbaycan əsgərinin ilk hücum əməliyyatı oldu və dayandığı səngərdən addımını irəli atdığı bir əməliyyat oldu. Həmçinin indi hazırda operatorumuz sizə təqdim edəcək. Bu gördüyünüz, yəni Ermənlərin mif olaraq yaratdığı Ohanyan səddinin məhv olunması və artıq Ermənistanın onun qarşısında Qafqazın ən böyük ordusu, ən güclü ordusunun dayandığını dərk etməsi oldu. Aprel hadisələri zamanı əldə olunan bu hakim Yusif işlərdən sonra ə, artıq 20 illik idi ki, Gölanboy rayonunun Tapqara Qoyunlu kəndi və digər kəndləri, həmçinin Naftalan şəhəri, o cümlədən ə, Tərtərin bir sıra yaşayış məntəqələri mütəmadi atəş altında Ə, qalmaqdan xilas olmuş oldu və artıq yol Ağdərəy istiqamətinə, Talışkənd istiqamətinə açıldı. Bax gördüyünüz həmin hakim yüksəkliklər aprel döyüşlərindən sonra Azərbaycan ordusunun dayandığı sonuncu mövqelər idi ki, yəni 1990 90-cı illərdən erməni ə, ə, hərbi birləşmələrinin əlində idi həmin hakim yüksəkliklər və bu bizim dayandığımız ərazidə hazırda canlı bağlantını reallaşdırdığımız ərazilər həmin vaxtı belə deyək erməni silahlı birləşmələrinin quldur dəstələrinin nəzarəti altında aid ambatrel döyüşlərindən sonra məs belə deyək artıq Azərbaycanın öz torpaqlarını e, məhz e, hərbi yolla azad etmək gücündə olduğunu və bu yolun da e, var olduğunu göstərməsi idi və beləliklə aprel döyüşləri e, məhz hərf tariximizə e, şərəfli bir e, tarixi gün kimi, tarixi səhifə kimi düşdü. Bu gün e, həmin ərazilərdəyik. Buradan sonra Ağdərənin Seysulan kəndində olacağıq. Çünki həmin ərazilərdə də çox böyük döyüşlər gedib, qızğın döyüşlər gedib və həmin ərazilərdə azad olunan mövqeləri də hərbi strateji baxımdan önəmindən danışacağıq. Talışkənd istiqamətindən çatdıracağlarımız bunlardır.